Salamlar, her birinizi hoş gördük. Bugün biz sizinle test izahlarının devamına bakarız ve bugün bizim sizinle bakacağımız test situasiya tipli integratif testlerden birincisidir. İlk başta qeyd edelim ki, bu testi həll eləmək üçün birinci bölmədəki testlərə yəni baxmalısınız və ümumiyyətlə həmin mövzuları bitirməlisiniz ki, siz bu testi həll eləyə biləsiniz. Gəlin vaxt itirmədək başlayaq. 20 sual bizi gözləyir. Və ilk başta bunu qeyd edeyim ki, situasiya testlərini həll etmək üçün birincisi bütün situasiyanı tam şəkildə oxumaq lazımdır. Dərk etmək lazımdır və anlamaq lazımdır. Sadəcə bir cümləyə fokuslanmaq olmaz. Yəni mən deyim ki, sadəcə burada son cümləyə uyğun olaraq cavab tapılır. Xeyr. Mütləq şəkildə bütün konteksti dərk etmək lazımdır. Və ikinci məsələ sadəcə bir mövzunu düşünmək olmaz. Çünki bu elə bir məsələdir ki, burada bir neçə mövzu adətən situasiya suallarında birlikdə olur. Ona görə də diqqətli olaq. Birinci sualımızdan başlayırıq. Layihə çərçivəsində şagirdlər sosial medianın insanın psixi sağlamlığına təsirlərini araşdırırlar. Və bununla bağlı şagirdlərin xeyli sayda onlayn resurslara çıxışı var. Onlar bu resursların araşdırılması üçün uyğun olanları seçib istifadə etməlidirlər. İlk başda burada iki mövzu, iki hissəyə biz fikir veririk. Birincisi, sosial mediadan söhbət gedir. Sosial media varsa, deməli uşaqlarda rəqəmsal savadlılıq da lazımdır ki, düzgün araşdırma apara bilsinlər. İkinci məsələ, uşaq araşdırma aparır, yəni informasiya toplamağa çalışır. Buna görə eyni zamanda uşaqlarda savadlılıq kompetensiyası da mövcuddur və cavabımız olacaq A variantı. B variantında bizə deyir ki, müəllim şagirdlərə təqdim etdiyi layihə şagirdlərdə informasiya ilə doğru işləmək bacarığını və qeyri-verbal düşünməni formalaşdırır. Qeyri-verbal düşünmə olması üçün ilk başta bunu qeyd eləyək ki, neysə jest, mimika, bu kimi nüanslara toxunmalıydıq və yaxud da qrafik şəkildə təqdim eləmək və yaxud da biz burada vizual formada nəyisə izah eləmək, yəni bu formada sözlər olmalıydı. Tapşırıq şagirdlərdə özünün monitorinq bacarığını inkişaf edir. Burada şagirdin özü ilə bağlı heç bir məsələ yoxdur ki, mən deyim ki, uşaq özü hərəkətlərini monitorinq eləyir. Müəllim tapşırıq vasitəsilə dövrün tələblərini qarşılayır və şagirdlərdə emosional dayanıqlılığı inkişaf etdirir. Eyni zamanda burada yenə də mənim araşdırdığım, yəni uşağa verdiyim layihə və uşağın gedib araşdırma aparacağı layihə sosial media ilə bağlı olan bir məsələdir. Yəni burada heç bir emosional dayanıqlılığa ehtiyac yoxdur. Məsələn, testdə vurğulanmayıb ki, bizə uşaq layihəni araşdıran zaman deyək ki, məsələn, ən primitivi əsəb keçirir layihəni tapa bilmədiyinə görə, amma buna baxmayaraq neynir? Davam eləyir, əsəblərini cilovlayır və layihəni araşdırmağa davam eləyir. Əgər bu tipdə bir, məsələn, cümləmiz olsaydı, biz deyə bilərdik ki, burada emosional dayanıqlılıq məsələsi mövcuddur. Tapşırıq müxtəlif zəka xüsusiyyətlərinə sahib şagirdlərin təlim ehtiyaclarını təmin etməyə yönəlmişdir. Bu barədə də bizə heç bir məlumat verilməyib ki, biz deyək ki, mütləq ki, burada şagirdlərin digərlərinin ehtiyac və xüsusiyyətləri öyrənilir. Burada ümumiyyətlə müəllim, daha doğrusu zəka xüsusiyyətləri ödənilir. Burada sadəcə layihə verir və şagird də layihəni axtaracaq. Yəni hər hansısa bir zəka xüsusiyyətinə toxunulmuyor. İkinci sualımıza baxaq. Müəllim dərs zamanı qrup işində istifadə etməyi planlaşdırır. Təsadüfi seçimlə şagirdləri qruplara ayırır, lakin qruplardan biri digərlərindən fərqli olaraq yalnız təlim nailiyyəti yüksək olan şagirdlərdən ibarət olur.
Müəllim qruplardakı balanssızlığı aradan qaldırmaq üçün müxtəlif qabiliyyət, xüsusiyyət və potensialı şagirdlərdən ibarət yeni qruplar yaradır. Hansı fəaliyyət doğrudur? İlk başda bunu qeyd eləyək ki, heterogen qrupların yaradılması, bu tipdə heterogen qrupların yaradılması müəllim üçün, yəni müəllimin atdığı doğru bir addımdır. Çünki hal-hazırda eyni səviyyədə, eyni potensialda olan uşaqların eyni ortamda cəmlənməsi ədalətsizlik olardı və bərabər imkanları pozmuş olardı. Ona görə də elə düzgün variantımız A variantı olacaq, amma yenə də baxaq. B variantında bizə deyir ki, tənqidi təfəkkürü formalaşdırmağı və yanaşmalarını əsaslandırmağı hədəfləyir. Axı burada müəllimin qoyduğu heç bir tapşırıq haqqında danışılmayıb. Yəni qoyduğu uşaqların qarşısına qoyduğu problem haqqında danışılmayıb ki, mən orada deyim ki, uşağın hansı təfəkkürü inkişaf eləyəcək. Müəllimin bu addımı tədrisdə pedaqoji prosesində, xeyr, pedaqoji prosesinin tamlığı mövzunu şagirdə tam kompleks şəkildə öyrətməkdir. Sosial və şəxsi məsuliyyət kompetensiyasının formalaşması üçün müəllimin bu addımı başa düşüləndir. Sosial və şəxsi məsuliyyət demək, davranış qaydalarına riayət etmək deməkdir. Yəni burada uşaqların davranış qaydalarından da yenə də söhbət getmir. Burada sadəcə məsələ nədən ibarətdir? Uşaqları qrup işlərinə bölməkdə. Ona görə D variantı da səhvdir. Müəllimin bu addımı atmaqda məqsədi şagirdlər arasında yarana biləcək narazılığın qarşısını almaqdır. Hardasa mental olaraq bunu da düşünmək olar, amma yəni şagirdlər arasında yarana biləcək narazılığı aradan qaldırmaq kimi də düşünmək olar, amma tam olaraq da o deyil. Yəni yenə də yəni şagird arasında narazılıq, yəni şagirdin arasındakı narazılığı aradan qaldırmağın ən primitiv yolu qrup qaydalarını tərtib eləməkdədir. Yəni orada bölgüdən daha çox qrup qaydalarına biz önəm verməliyik. Ona görə Y variantından daha çox biz A variantını daha üstün tuturuq. Üçüncü sualımıza baxaq. Təbiət dərsində müəllim şagirdlərə günəş sistemi ilə bağlı qrup işi tapşırır. Qruplar fəaliyyətə başlayan zaman dərsə gecikmiş bir şagird sinfə daxil olur. Müəllim şagirdin anındaca dərs prosesinə cəlb olunması üçün ona fərdi şəkildə tapşırıq və təlimatlar verir. Prosesin sonunda onun da işini təqdim etməsinə şərait yaradır. İlk başda bunu qeyd eləyək ki, müəllimin bu cür hərəkət etməsi düzgün deyil. Niyə görə? Baxmayaraq ki, uşaq gecikib, onu da hər hansısa bir qrupa daxil eləyərək qrup işinə cəlb eləmək olardı. Yoxsa mən bütün uşaqlara qrup işi verim, bir uşağa fərdi iş verim, bu düzgün bir məsələ deyil. Çünki uşaqlar arasında bərabər imkanları pozar. Gəlin bir-birinci cavablara baxaq. Tolerantlıq və kompromisə girmək kompetensiyasının inkişaf etdirilməsinə ehtiyac vardır. Burada tolerantlıqdır, kompromisə girməkdir, bu dözümlülükdür. Yəni insanların bir-birinə qarşı dözümlülük məsələsidir. Burada həmin uşağın etdiyi məsələn fərdi iş heç kimi qıcıqlandırmır, heç kimə belə deyək də nəsə bir dözülməzlik vermir ki, mən A variantını düzgün götürüm. Bu hal müəllimin sinifdə şagird davranışını idarə etmək üçün prosedurdan istifadə etmədiyini göstərir. Xeyr, prosedur olmuş olsaydı uşaq məsələn deyərdi ki, dərsə gecikir, qapıda dayanır, gözləyir ki, müəllim ona keç əmrini versin. Bu formada olardı. Müəllim sinifdə hər bir şagirdə həssas yanaşır. Dərsə gecikən şagirdə prosesi cəlb etməklə müəllimin sinifdə inklüziv mühiti, xeyr, inklüziv mühit məsələn şagirdlərin potensial imkanlarını nəzərə almaq, intellektual səviyyələrini nəzərə almaq. Bax bu formada olsaydı biz inklüzivi götürə bilərdik. Amma uşaqlar arasında eyni işə cəlb eləmək, eyni məsələn hamını qrup işinə cəlb eləmək kimi məsələlər varsa, bu bərabər imkanların yaradılması götürülür. Müəllimin bu davranışı şagirdin tədris bullyinginə məruz qaldığının göstəricidir. Xeyr. Tədris bullyinginin olması üçün məsələn uşağın səhvini əgər müəllim qabardırsa və yaxud da nə isə öyrətmək üçün zorla ona nə isə öyrətməyə çalışırsa, bu zaman tədris bullyingi ola bilərdi. Və Y variantımız düzgündür. Müəllimin atdığı addım bəlli sinifdə bir şagird üçün bərabər imkanlar yaratmadığının göstəricəsidir. Keçid alaq 4-də müəllim tədris ili başlayandan bir neçə dəfə valideyn icrası keçirir. Lakin valideynlərdən biri müəllimin dəfələrlə xəbərdarlıq etməsinə baxmayaraq icraslarda iştirak eləmir. Müəllim valideynin bu etinasızlığını iclaslar zamanı digər valideynlərə mənfi örnək olaraq çəkir.
Və doğru bir fikri bizdən istəyir. Baxaq, valideyn öz öhdəsinə düşən müvafiq vəzifəni yerinə yetirmir. Bəli, bilirik ki, valideynin müəllimlə əməkdaşlıq etmək kimi bir vəzifəsi var və vəzifə öhdəlik eyni şeydir. Və öz öhdəsinə düşən işi yerinə yetirməməsi onun vəzifəsini pozması deməkdir. Müəllim valideynin müvafiq hüququnu təmin etmir. Xeyr, çünki belə bir məsələni qeyd eləyə bilməli. Çünki deyir ki, müəllim dəfələrlə valideynlə əlaqə saxlayır, dəfələrlə onu xəbərdarlıq eləyir. Müəllim etik davranış qaydalarına bəli, konfidensiallığı harda pozub desəz, konfidensiallığı iclasda həmin valideyni digər valideynlərə bu şəkildə mənfi bir örnək olaraq çəkməsi konfidensiallığın pozulmasıdır. Bu vəziyyətdə məktəb valideyn əlaqələrinin bəli tənzimlənməsi tələbi pozulacaq, çünki valideynin məktəbə cəlb olunmaması birbaşa məktəb və valideyn əlaqələrini pozulmasını da gətirib çıxaracaq. Müəllim tədris prosesində dəstəkləyici mühiti yaratmır. Pedaqoji prosesin tamlığı məsələsi, pedaqoji prosesin tamlığından tutmuş dəstəkləyici mühit daxil olmaqla 9 addımın sadəcə birini çıxmaq şərti ilə, yəni toplamda 8 addımın hər biri şagirdlərlə olan münasibətlərdə tənzimlənir. Bir dənə orada məktəb valideyn əlaqələrinin tənzimlənməsi prinsipidir ki, deməli valideyn ilə olan münasibətlərin tənzimlənməsinə gətirib çıxarır. Ona görə düzgün cavabımız 1, 3, 4 olacaq. Keçid alaq 5-ci sualımıza uyğunluğu bizdən istəyir. Gördüyünüz kimi həm fəaliyyət, həm kompetensiya, həm də bacarıq bizə verilib və bunları uyğunluğunu tapmalıyıq. Deməli, şagird mənbələrdən faydalı hissələri müəyyənləşdirir, mühakimə yürüdərkən bunlardan istifadə edir. Deməli, ümumiyyətlə mənbə varsa, orada araşdırma varsa, informasiya savadlılığı və savadlılıq kompetensiyası orada mütləqdir. Yəni mənbədən informasiya axtarmaq və mühakimə yürüdən zamanda həmin o mənbədən tapdığı informasiyalardan istifadə eləmək bu iki məsələni özündə əks etdirəcək. Şagird başqa xalqın mədəni xüsusiyyətləri haqqında, bəli, başqa xalqın mədəni xüsusiyyətləri haqqında məlumatlı olmaq bu çox dil bilmək kompetensiyasına aiddir. Bu arada onu qeyd edeyim ki, kompetensiyalar hissəsi yeni kitabda birinci bölməyə yox, ikinci bölməyə aid olan bir mövzudur. Ona görə də əslində bu sualların birinci bölmədə yox, ikinci bölmədə vermiş olsaydılar daha məqsədə uyğun olardı. Amma içi düzgündür, bəli, çox dil bilmək kompetensiyasıdır və mədəni xüsusiyyət başqa xalqdan söhbət gedirsə, deməli ki, uşaq xarici dildə oxuyub anlama bacarığı olmalıdır. Ona görə içi düzgündür. Şagird özünün günlük xərci varsa, maliyyə savadlılığı mövcuddur, amma fəal vətəndaşlıq mövqeyi deyilən bir şey burada yoxdur. Ona görə 3 yanlışdır. Çünki xərc adətən insanın özü ilə bağlı olan bir məsələdir. Yəni mən burada fəal vətəndaş mövqeyi isə dövlətin maraqlarını qorumaqdan söhbət gedir. Ona görə biz bunu götürə bilmərik. Ona görə elə maliyyə və sahibkarlıq kompetensiyası olmuş olsaydı, məsələn, düzgün götürmək olardı. Şagirdlər məktəbdə kompüteri ehtiyatla, qaydalara uyğun şəkildə istifadə edir. Kompüter istifadə eləmək rəqəmsal savadlılıqdır və özü idarə etməkdən söhbət getdiyinə görə də bəli, özünü idarə etmək, özünü nizamlamaq, cilovlamaq bu kimi də başa düşülə bilər bu. Şagirdin məktəbə gələn xarici ölkənin nümayəndəsi ilə ünsiyyət qurmağa çalışması bu sahibkarlıq yox, bu mədəni məlumatlılıq kompetensiyasıdır və düzdür, ünsiyyət məsələsi mövcuddur, amma mədəni məlumatlılığa aiddir. Ona görə düzgün cavabımız 1, 2, 4, yəni A variantı olacaq. 6-cı suala baxaq. Müəllim dərs zamanı şagirdlərin diqqətini cəlb etmək üçün filmdən müharibə səhnəsi göstərir. Sonra dərsin gedişatında şagirdləri heterogen qruplara ayırır və Amerikada vətəndaş müharibəsi ilə bağlı araşdırma tapşırığı verir. Qiymətləndirmə meyarlarından biri etibarlı mənbələrdən istifadə etməkdir.
Mən burada açar sözlərin altına xətt çəkirəm ki, sizin üçün rahat olsun. Şagirdlər internetdə müxtəlif mənbələrdən axtarış apararkən müharibənin səbəbləri ilə bağlı ziddiyyətli məlumatlarla rastlaşırlar və fərqli mənbələri araşdırmağa davam etmək qərarına gəlirlər. İlk başda burada gördüyünüz kimi bizdən doğru deyili istəyir. Doğru deyil variantını istəyir. Yəni bu məqamı da fikir verək. İlk başda gördüyünüz kimi burada müəllim uşaqların diqqətini cəlb eləyir və ondan sonra prosesə yönləndirir. Deməli ki, müəllim dərsə yönləndirmə ilə başlayır və şagird də informasiyaları qəbul edir. Ona görə də A variantı düzgündür, heç bir problemi yoxdur. B variantında müəllim şagirdlərin fərqli xüsusiyyətlərini nəzərə alaraq sinifdə differensial yanaşmanı tətbiq etməyə çalışır. Bəli, bunu hardan bildik? Heterogen qrupların yaradılmasından biz artıq bildik ki, burada differensial yanaşma mövcuddur. B variantı da düzgündür. Situasiyadan görünür ki, müəllimin məqsədi şagirdlərdə informasiya savadlığını inkişaf etdirməkdir. Burada uşaqlara mən araşdırma tapşırığı verirəmsə, deməli ki, bəli, avtomatik mən onlarda informasiya savadlılığını inkişaf etdirmək istəyirəm. Çünki orada eyni zamanda qrup meyarlarından biri deyir ki, etibarlı mənbələrdən istifadədir. Etibarlı mənbələrdən istifadə məsələsi də informasiya savadlılığına aid olan bir hissədir. Situasiyadan şagirdlərin qərar qəbul etmə və rəqəmsal bacarıqlarının inkişaf etdiyini görürük. Qərar qəbul etmə məsələsi, bəli, ziddiyyətli məlumatlarla rastlaşdığında müəyyənləşir. Rəqəmsal bacarığı isə şagirdlər məsələn internetdən baxın deyir internetdən axtaracaqlarına görə onlarda rəqəmsal bacarıqlar da mövcuddur. Amma sosial bacarıq da və fəal vətəndaş mövqeyi də bunlar yoxdur. Çünki fəal vətəndaş mövqeyi olsaydı öz ölkələri ilə bağlı məlumat toplamış olsaydılar, vətənpərvərliyi orada nümayiş etdirmiş olsaydılar, fəal vətəndaş və yaxud da milli kimliyin dərkindən danışmaq olardı. Sosial bacarıqlar da bilirsiniz ki, daha çox ünsiyyət bacarığıdır və belə bir şey də hələ ki burada görünmür. Ona görə düzgün variantımız Y variantıdır. Yedinci suala baxaq. Müəllim şagirdlərə ev tapşırığı olaraq dərsdə öyrənilən mövzularla bağlı əlavə materialları internetdən araşdırmağı tapşırır. Lakin şagirdlərin bəzilərinin evdə internetə çıxışı yoxdur. Bəzi mənbələri çap edib sinifdəki qutuya yerləşdirir ki, ehtiyacı olanlar götürüb onlardan istifadə etsinlər. Hansı fikir doğrudur? Deməli, situasiyanı, deməli, bəziləri internetdən araşdıracaq, bəziləri də qutudan tapdıqları, yəni onlara lazım olan məlumatları götürüb neyləyəcəklər, istifadə edəcəklər. Baxaq. Müəllim bu tip tapşırıq verməklə şagirdlərin müstəqil öyrənmə və rəqəmsal bacarıqlarını inkişaf etdirməyi hədəfləyir. Burada bəzi uşaqların gördüyünüz kimi ümumiyyətlə internetə çıxışı olmadığına görə mən deyə bilmərəm ki, bütün uşaqlarda burada rəqəmsal savadlılıq inkişaf eləyəcək və yaxud da biz rəqəmsal bacarıqları inkişaf etdirməyi hədəfləyirik. Ona görə də A variantı yanlışdır. Müəllim dərsin mövzusunu ev tapşırığı vasitəsilə öyrətməməli, məqsədə mümkün qədər sinifdə çalışmağa çatdırmalıdır. Xeyr, biz belə deyək də, uşaqlara ev tapşırığı verərək şagirdlərin öyrənməsini təmin eləyə bilərik. Daha doğrusu, öyrənməsini təmin etməkdən daha çox öyrənməsini möhkəmləndirə bilərik. Ona görə də B variantımız da yanlışdır və müasir dərsdə bilirsiniz ki, ümumiyyətlə müasir kurikulumda vəziyyət belədir ki, şagirdlərin əksinə daha çox öz öhdəliyinə buraxsaq informasiyanın axtarışını, bu bizim üçün daha müsbət nəticələr verər. Müəllimin fəaliyyəti sinifdəki şagirdlər üçün bərabər imkanları yara bilər. Bu bərabər imkanlar məsələsi düzgün olacaq. Niyə görə? Çünki hər ikisini mən fikirlə, yəni ümumiyyətlə hər ikisini demək, hamını fikirləşərək nəzərə alıram ki, bəzilərin kompüterdən axtara biləcək, bəziləri yox. Ona görə də bəzilərinə internetdən araşdırmaq üçün mənbə verirəm, bəzilərinə də çap
edib mənbələr verirəm ki, gedib tapa bilsinlər və hamı tapşırığı yerinə yetirə bilsin. Ona görə C variantımız doğrudur. Müəllimin bu addımı atmaqda məqsədi şagirdlərin maraqları və öyrənmə xüsusiyyətlərini qarşılamağa yönəlib. Xeyr, əks niyə görə biz bunu götürmürük? Çünki burada mən uşaqların, məsələn, vurğulamamışam ki, şagirdlərin istəyinə uyğun olaraq, şagirdlərin maraqlarına uyğun olaraq və yaxud da şagirdlər bu tip tapşırıqlara maraq göstərirlər deyə müəllim bu tip yönümlü tapşırıqlar verir. Yəni bu kimi məsələlər olmadığına görə biz D variantını tam olaraq doğru götürə bilmirik. Bu fəaliyyət şagirdlərdə gündəlik həyatda istifadə edilən, bəli, yumşaq bacarıqları inkişaf etdirməyə xidmət edir. Mən tam olaraq deyə bilmərəm ki, məsələn, gündəlik həyatda şagirdin istifadə edə biləcəyi ünsiyyət bacarığı, yumşaq bacarıq hesab olunur. Amma burada gördüyünüz kimi uşaq sadəcə araşdırma aparacaq və biz Y variantını qeyd eləyə bilmərik ki, tam olaraq ki, uşaqlarda yumşaq bacarıqlar inkişaf edəcək. Burada mən bu arada bir nüansa çıxmaq istəyirəm. Çünki çox rastımıza çıxır bu yumşaq bacarıqlar. Ümumiyyətlə bacarıqlar yumşaq və sərt olmaqla iki yerə bölünür. Hard skills və soft skills olmaqla biz bunları bölürük. Və bunların bir-birindən müəyyən nüanslayıcı fərqləri olur. İlk başta bunu qeyd edeyim ki, yumşaq bacarıqlar insanın adətən bilik və peşə bacarıqlarına aid olan sərt bacarıqların tamamlayıcısı hesab olunur. Sərt bacarıq ölçülə bilən bacarıqdır. Rəsmi təhsil və təlim proqramları vasitəsilə əldə edilən bacarıqlardır. Yumşaq bacarıqlar isə təlim vasitəsilə əldə eləmək nisbətən çətindir. Sərt bacarıqlar zamanla öyrənilib təkmilləşdirilə bilir, amma yumşaq bacarıqları əldə etmək və dəyişdirmək bir qədər daha çətindir, baxmayaraq ki, yumşaqdırlar. Məsələn, deyək ki, bir müəllim üçün məsələn, empatiyanı şagirddə inkişaf elətdirmək, anlayışlı, dinləmədir, ünsiyyətdir, liderlikdir, problem həll etmədir. Bu kimi məsələlər yumşaq bacarıqlara nümunə ola bilər. Bundan əlavə, məsələn, başqa yumşaq bacarıqlara nələr daxildir? Zamanın idarə olunması yumşaq bacarıqdır, ünsiyyətdir yumşaq bacarıqdır, uyğunlaşmadır, məsələn, yumşaq bacarıqda uyğunlaşma deyəndə nə nəzərdə tutulur? Özünü idarə etmədi, özünü motivasiya eləyə bilmədi, bu kimi məsələlər. Problemləri həll etmək məsələsi yumşaq bacarıqdır, komanda işidir yumşaq bacarıqdır. Daha sonra yaradıcılıq məsələsi yumşaq bacarıqlara aiddir. Liderlik, rəhbərlik eləmək, mentorluq etmək, bunlar şəxslər arası bacarıqlardır, empatiyadır, yumordur, tolerantlıqdır. Bunlar hamısı yumşaq bacarıqlar gedir və yaxud da iş etikası. İş etikası deyəndə nə nəzərdə tutulur? Məsuliyyətlər, etibarlılıq, öhdəlik, sonra planlaşdırmadır, sual verməkdir, tənqidi müşahidədir. Bunlar hamısı yumşaq bacarıqlar hesab olunur. Təhsilə dair ən çox belə deyək qabardılıq olan istifadə olunan yumşaq bacarıqlar yazılı şifahi ünsiyyət, ictimaiyyətdə danışmaq, stresi idarə etmək, səbir, tənqidi düşüncə, entuziazm, motivasiya, iş etikası, münaqişənin həlli və inadkarlıq olmaqla bölünür. Əhəmiyyətləri nədən ibarətdir? Qeyd eləyək ki, təbii ki, bu cür yumşaq bacarıqlar insanın gələcək həyatda uğur kazanmasına və cəmiyyətdə özünə layiqli bir yer tutmasına kömək eləyən məsələlərdən biridir. Bax, bu nüanslara diqqət yetirək. Yerdə qalanlar isə təbii ki, sərt bacarıqlara aid olacaq. Başqa adından bu arada yumşaq bacarıqlar, çevik bacarıqlar, bax, bu kimi də gedir. Yəni bu kimi nüanslara ümumiyyətlə diqqət yetirməyiniz üçün mən istədim ki, buna sizə qeyd edeyim. Amma sərt bacarıqlar təlim və tərbiyə ərzində öyrədilə bilən bacarıqlardır. Məsələn, idraki bacarıqlar ki var. Məsələn, dəyərləndirmədir, sonra təhlil etmədir. Yəni bu kimi bacarıqlar sərt bacarıqlar hesab olunur. Bu da burada öyrənmiş oldunuz. Ona görə bu fəaliyyətdə gördüyünüz kimi sadaladığım hər hansısa bir yumşaq bacarığın inkişafından söhbət getmir. Çünki burada əsas mahiyyət nədən ibarətdir? Şagirdlər evdəki informasiyaları təhlil edib mənbələr araşdıracaqlar.
8-ci suala baxaq. Müəllim sinifin aktiv şagirdlərdən birinin sosial bacarıqlarında, eləcə də emosional vəziyyətində qeyri-stabillik müşahidə edir. Bunun səbəbini araşdırmaq üçün şagirdi xüsusi olaraq müşahidə altına alır. Eyni zamanda valideynlə əlaqə saxlayaraq müəyyən məlumatlar əldə edir. Buna əsasən də məktəb psixoloquna müraciət edir müəllim. Hansı məsələ doğrudur? Qeyd edeyim ki, bu sual səhv etmirəmsə ilə Time-ın hansısa bir sınağında olan bir sualdır və yaxud da qəbula düşən suallardan biridir, bilmirəm, amma rastıma çıxan bir sualdır. Qeyd eləyək ki, burada biz nə etməliyik? Baxaq bir-bir variantlara. Əgər uşağın sosial bacarığında və yaxud da emosional vəziyyətində qeyri-stabillik müəyyən olunursa, müəllim ilk başda qeyd eləyək ki, valideynə məlumat verməlidir övladı ilə bağlı. Burada da görürük ki, çox gözəl valideynlə əlaqə saxlayıb və bu da müəllimin peşəkarlığından irəli gəlir. Ona görə belə bir cavab axtarmalıyıq biz. İndi baxaq. Müəllim həmkarlarla əməkdaşlıq etmək vəzifəsini, burada həmkarla əməkdaşlıq məsələsi yoxdur ki, yəni müəllim gedir digər kollektiv yoldaşı ilə əməkdaşlıq eləyir. Xeyir. İctimai etimad da burada yoxdur. Çünki ictimai etimad müəllim adını, şərəf və ləyaqətini qorumaqla bağlıdır. Və yaxud da etik davranış qaydalarından hər hansısa birini pozan zaman onu tez bir zamanda aradan qaldırmağı özündə əks elətdirir. B variantı müəllim valideyni övladı ilə bağlı informasiya vermək vəzifəsini bəli yerinə yetirib. Peşəkarlıq və bəli, fərdi məsuliyyət prinsipində həyata keçirilir. Ümumiyyətlə, müəllimin işi, özü, belə vəzifələrini, bütün hüquqlarını bilməsi onun peşəkarlığından irəli gəlir, fərdi məsuliyyətini bilməsindən irəli gəlir. Düzdür, burada peşəkarlıqdan daha çox fərdi məsuliyyət hissəsi var, amma yenə də düzgün cavabımız B-dir, amma yenə də digərlərinə də baxaq. Şagirdlərin təhlükəsizliyinin mühafizəsində iştirak etmək hüququndan istifadə edir. Qərəzsizlik prinsipinin tələbləri. Qərəzsizlik bilirik ki, daha çox uşaqlar arasında fərq qoymamaq, cinsinə, dilinə, dininə görə uşaqlar arasında fərq qoymamaq və yaxud da öz vəzifəsinin, öz maraqlarının onun vəzifəsinə təsir etməsinə yol verməmək bax, bu kimi məsələlər özündə əks elətdirir. Müəllim təhsil alanları müstəqil həyata hazırlamaq vəzifəsini yerinə yetirir. Burada yenə də deyirəm, təhsil alanları müstəqil həyatla bağlı heç bir şey demirik. Sadəcə uşağın problemi var və biz o problemi həll etməyə çalışırıq. Loyallıq prinsipi də yəni şagirdlə bu cür maraqlanmaq peşəkarlıqdır. Müəllim nüfuzunu yüksək tutmaq vəzifəsini həyata keçirir. Etik davranış, konfidensiallıq, gizlilik o zaman pozulmuş olardı ki, mən uşağın başına gələnləri, məsələn, valideynlə danışandan sonra bütün uşaqların yanında açardım və yaxud da digər həmkar yoldaşlarımın yanında açardım. Bu zaman konfidensiallığı pozmuş olardı. 9-cu sual ingilis dili dərsində müəllim Shakespeare'in pyesləri üzrə oxu tapşırığı verir. Bəzi şagirdlər oxuduğunu anlamaqda çətinlik çəkir, bəzilərinin isə belə bir problemi yoxdur. Müəllim şagirdlərə mətnin müxtəlif səviyyələrində olan hissələrini təqdim eləyir, onlar üçün audio materiallar seçir və anlamanı təmin etmək üçün istiqamətləndirici müzakirələrlə şagirdlərin təlim ehtiyaclarını nəzərə alır. Bu fəaliyyət bütün şagirdlərin təlim ehtiyaclarını qarşılamağı təmin eləyir. İlk başda bunu qeyd eləyəcək ən sonuncu məqamda. Biz görürük ki, uşaq üçün əslində müəllim hər biri üçün bərabər imkanlar yaradır. Sonra şagird yönümlülüyü var burada, çünki uşaqların ehtiyaclarını nəzərə alır. Amma baxaq görək ki, bizdə cavablar hansı formada verilib. Tənqidi və yaradıcı təfəkkürün inkişafına çalışır. Baxaq görək, bəli, çünki müzakirə zamanı uşaqlarda tənqidi təfəkkür inkişaf eləyəcək. Daha sonra yaradıcı təfəkkür var mı burada? Oxu tapşırığıdır. Bəzilərinin problemi yoxdur. Müxtəlif səviyyələrdə olan hissələr təqdim edilir. Anlamanı təmin etmək üçün istiqamətləndirici müzakirələr. Əslində burada yaradıcı təfəkkür yoxdur. Düzdür, tənqidi məsələn müzakirə orada ola bilər, amma yaradıcı təfəkkür yoxdur və bizdən də doğru deyil istəyir. Ona görə də elə A variantımız düzgün olacaq. Amma yerdə qalanlara baxaq. Differensial yanaşmanı tətbiq eləyir, bəli. Əgər bütün şagirdlərin təlim ehtiyaclarını nəzərə alırsa müəllim, orada differensial yanaşma mövcuddur.
Oxuyub anlama bacarıqlarını bəli baxırıq ki, elə zaten söhbət oxuyub anlamadan gedir və bunun üçün də müxtəlif intellekt növlərini nəzərə almağa çalışır. Bəli, çünki dedi ki, audio material verir, sonra mətni verir və yaxud da vəsair və ilaxır. Müəllim sinifdə şagirdlər üçün bəli, bərabər imkan. Differensial təlim varsa ümumiyyətlə uşaqlar arasında bu deməkdir ki, bərabər imkanlardır, inklüzivlikdir. Bunlar təmin olunub, yəni formalaşıb. Ona görə də elə D, Y və B variantı bir-birindən əlaqəli məsələdir. Biri varsa digəri də təbii ki, mövcuddur. 10-cu suala keçək. Sinif müzakirəsi zamanı nitq qüsuru olan şagird sinif yoldaşları tərəfindən ələ salınmaqdan qorxduğu üçün prosesdə iştirak etməkdən çəkinir. Buna görə müəllim şagirdlər arasında empatiya və hörməti təşviq etməklə effektiv sinif mühiti inkişaf etdirməyi məqsəd qoyur. Müəllim şagirdləri fəal dinləməyə təşviq edir, hörmət çərçivəsində ünsiyyət üçün gözləntilər qoyur və hər kəsin öz fikirlərini bölüşərkən dəyərli hiss etmələrini təmin edir. Yenə də bizdən doğru olmayan variantı istəyir. Baxaq. Bəli, müəllimin bu cür davranışı peşəkarlıqdır və atdığı addımlar sinifdə dəstəkləyici mühitin formalaşmasına xidmət edir. Bəli, çünki yenə də müəllim hamını nəzərə alırsa, çünki dəstəkləyici mühitin içərisində uşaqlar üçün, hər biri üçün eyni, təhlükəsiz və psixoloji cəhətdən sağlam bir mühit yaratmaqdır. Müəllim də gördüyünüz kimi bu mühitin yaranması üçün əlindən gələni eləyir. Müəllim bullying halına məruz qalan, özgüvəni zədələnmiş şagirdin dərs prosesinə cəlb olunması üçün lazım olan davranışı sərgiləyir. Baxaq görək burada bullying halına məruz qalınmı? Xeyr, burada hələ bullying məsələsi yoxdur. Burada hələ uşaq qorxur ki, mən ələ salınaram. Demir ha, ələ salıblar uşaqlar. Sadəcə qorxur ki, danışmaqdan çəkinir ki, onu ələ sala bilərlər. Ona görə də biz beyni düz götürə bilmirik və bizdən doğru olmayan istədiyinə görə cavabımız elə B variantı olacaq. Amma yerdə qalanlara da baxaq. Şagirdlərin hər biri üçün bəli, bərabər imkanlar yaratmağa yönəlmiş fəaliyyət müəyyən zaman çərçivəsində həmin şagirdin dərs prosesinə cəlb olunmasını təmin edəcək. Təbii ki, əgər müəllim bu cür şərait yaradırsa bir uşaq üçün, bu onların dərsə cəlb olunmasına, təmin olunmasına şərait yaradacaqdır. D variantı müəllimin problemi həll etmək üçün göstərdiği yanaşma sinifdə inklüziv mühitin formalaşmasına çalışdığını göstərir. Bəli, çünki uşağın nitq qüsuru varsa zaten orada biz nəydən söhbət aça bilərik? İnklüziv bir mühitdən söhbət aça bilərik. Müəllimin əsas hədəflərindən biri dəstəkləyici mühiti formalaşdırmaq və şagirdlərdə sosial bacarıqları inkişaf etdirməkdir. Bəli, burada da görürük ki, uşaqlar arasında psixoloji, sağlam psixoloji mühit yaradırıqsa dəstəkləyici mühit qorunur və ünsiyyət bacarığı olduğuna görə də sosial bacarıqların inkişaf etdirilməsindən biz danışa bilərik. 11-ci suala baxaq. Müəllim şagirdləri yenə də qruplara ayırır. Onları şəhərin planın hazırlanması ilə bağlı layihə işinə cəlb eləyir. Proses zamanı bir qrupdakı şagirdlər layihə ilə bağlı fikir ayrılığına düşürlər və aralarında mübahisə yaranır. Müəllim bu vəziyyətə qarışmır və problemi vəziyyətdən şagirdlərin özlərinin çıxmalarını istəyir. Şagirdlərin fəaliyyəti dağınıq olduğundan işi vaxtında və tam şəkildə təhvil verə bilmirlər və bizdən doğru olmayan fikirləri istəyir. İlk başta gördüyünüz kimi 11-ci sualda bizə deyir ki, birinci cümlədə şəxsi və sosial kompetensiyaların formalaşdırılmasına ehtiyac var. Bəli, var. Çünki şəxsi və sosial kompetensiyanın içərisində uşaqların cəmiyyətlə olan münasibətləri, həm öz münasibəti, həm cəmiyyətlə olan münasibətləri olduğuna görə bəli, mövcud, yəni lazımdır. Daha sonra müəllimin problemli vəziyyəti şagirdlərin özlərinin həll etmələrinə imkan verməklə peşəkar davranır. Xeyr. Əgər, çünki gördüyünüz kimi ən sonda uşaqlar problemi həll eləyə bilmirlər. Qalırlar işləri, gücləri təhvil verilməmiş. Ona görə də müəllim orada müəyyən qədər toxunuşlar eləməli idi. Yəni o
mübahisəni sakitləşdirməli idi, vəziyyətə qarışmalı idi yəni. Ona görə içi səhvdir. Situasiya göstərir ki, şagirdlərin sosial bacarıqları yetəri qədər inkişaf etməyib. Burada sosial bacarıq ümumiyyətlə daha çox ünsiyyət bacarığından söhbət gedir, amma buradakı problem deməli fikir ayrılığıdır. Yəni ünsiyyət, yəni bir-birlərini dinləməklə bağlı məsələlərdir. Ona görə də bəli, üç düzgündür, amma yəni sosial bacarıqları inkişaf eləməyib, bir-birlərini dinləmək, bir-birlərinin fikirlərinə hörmət etmək kimi məsələ yoxdur. Ona görə 3 yanlışdır. Şagirdlər tapşırığı ona görə edə bilmirlər ki, layihənin məzmunu şagirdlərin potensialından çətindir. Xeyr. Bu barədə bizə heç bir şey gördüyünüz kimi situasiyada verilməyib. Yəni biz deyə bilmərik ki, şagirdin potensialına çətindir yoxsa asandır, çünki belə bir cümləmiz yoxdur. Əgər çətin olmuş olsaydı, məsələn, deyərdi, layihənin mövzusu ilə bağlı uşaqlar fikir tapmaqda çətinlik çəkirlər, məlumat toplamaqda çətinlik çəkirlər. Layihənin mövzusu şagirdlərin maraq dairəsinə uyğun olmadığından onlar işi vaxtında və tam şəkildə bitirə bilmirlər. Yenə də burada maraq dairəsinə uyğun deyil məsələsi deyil. Çünki uşaqlar layihə veriləndən sonra gedirlər, prosesi idarə edirlər, axtarırlar. Əgər maraqlarına uyğun olmasaydı, bu zaman ümumiyyətlə layihə işinə girişməzdilər. Yəni ümumiyyətlə həmin mövzu ilə bağlı heç bir hazırlıq görməzdilər. Ona görə cavabımız 2, 4, 5 olur. 12-ci sual, şagirdlər onlayn resurslardan istifadə edirlər və sinif təqdimatı üçün tarixi hadisəni araşdırırlar. Onlar etibarlı və etibarsız mənbələri ayırmaq və mənbələrə düzgün istinad etməkdə çətinlik çəkirlər. Müəllim onlayn mənbələrin etibarlılığının qiymətləndirilməsi ilə bağlı şagirdlərə təlimat verir. Məlumatların çarpaz istinad edilməsini və nüfuzlu mənbələrdən istifadənin vacibliyini vurğulayır və bizdən doğru fikri istəyir. İlk başda burada gördüyünüz kimi, əgər uşaq etibarlı və etibarsız mənbələri araşdırırsa, avtomatik burada informasiya savadlılığı mövcuddur. Və eyni zamanda onlayn mənbə sözünü gördüyümüzə görə, onlayn resurs sözünü gördüyümüzə görə də burada eyni zamanda informasiya ilə yanaşı rəqəmsal savadlılıq da mövcud olduğunu görürük. Ona görə elə düzgün variantımız A variantı olacaq. B variantda bizə deyir ki, müəllim şagirdlərin öyrənməsini təmin etmək üçün fənn üstü inteqrasiyadan istifadə edir. Belə bir cümləmiz yoxdur ki, müəllim real həyatdan nümunə gətirir uşaqlar üçün. Xeyr, ona görə B-ni götürə bilmərik. Bu tapşırığın xüsusiyyətləri metakognitiv bacarıqların özünü tənzimləmə komponentinə aiddir. Birincisi, bu sualın bu bölməyə salınması düzgün deyil, çünki metakognitiv komponentlər də ikinci bölmədədir. Olsun, metakognitiv bacarıqların özünü tənzimləməsi şagirdin özü üçün belə deyə plan tərtib eləməsi, məqsəd müəyyənləşdirməsi, plan tərtib eləməsi və uyğunlaşması kimi məsələlərdir. Amma burada uşağın özünün tək başına gördüyü bir iş yoxdur. Müəllim ona kömək eləyir. Bu fəaliyyət tələb yönlülük prinsipinin tələblərinə cavab verməklə şagirdlərdə yaradıcı təfəkkür inkişaf elətdirir. Burada yaradıcı təfəkkür inkişaf eləmir. Burada daha çox mənbə araşdırma məsələsi bizi tənqidi təfəkkürə apara bilərdi. Müəllim öz peşəsinə loyallıq nümayiş etdirərək şagirdlərdə mənbələrlə işləmə bacarığı formalaşdırır. Bu loyallıq prinsipi yox, bu peşəkarlıq və fərdi məsuliyyət prinsipidir. 13-cü suala baxaq. Şagirdlərə komanda şəklində layihə olaraq dayanıqlı enerji mənbəyi modelinin layihələndirilməsi tapşırılır. Milliyyəti fərqli olan şagird qrup işi zamanı israrla ekoloji cəhətdən zərərli materiallardan istifadə etməyi təklif edir. Qrup lideri layihənin dayanıqlılığına xələl gətirmədən və komanda daxilində əməkdaşlığı təşviq etməyə çalışır. Lakin həmin şagird layihədə iştirak etməkdən imtina edir və bizdən burada nə istəyir? Doğru fikri istəyir. İlk başda gördüyümüz kimi burada komanda məsələsindən söhbət gedir və problem həll etməkdən gedir. Ona görə də bizim gözümüz burada problem həll etmə məsələsini axtaracaq. Bir dənə bu variantlara nəzər salaq. Deməli, A variantında deyir ki, müəllim şagirdlərdə mədəni müxtəlifliyə hörmət səriştəsini formalaşdırmalıdır. İlk başta bunu qeyd eləyək ki, burada uşağın milliyyəti ilə bağlı heç bir problem yoxdur.
Yəni əgər qrup uşaqları həmin müxtəlif mədəniyyətə sahib olan, yəni fərqli mədəniyyətə, fərqli milliyətə sahib olan uşağı istəməmiş olsaydılar, onda biz deyərdik ki, hə, bu səriştəyə ehtiyac var. Amma gördüyünüz kimi problem sadəcə məlumatdadır. B variantı situasiya şagirdlərdə şəxsi və sosial kompetensiya və problem həll etmə bacarıqlarının inkişafına ehtiyac olduğunu göstərir. Bəli. Burada biz bilməliyik sosial və şəxsi kompetensiyanı, çünki hər kəsin fikri dinlənilməlidir, hər kəsin belə deyək, əməkdaşlığı olmalıdır. Amma bu şagirdin gördüyünüz kimi yoxdur və problem həll etmədə də iştirak eləmək istəmir. Problem həll etmə bacarığı yoxdur. Ona görə də B variantı daha doğrudur. Baxın görə ama yerdə qalanlara. Situasiya əsasən şagirdlərdə savadlık kompetensiyası və informasiya savadlığını lazımı qədər inkişaf etmədiyini müşahidə edir. Bu düzgündür ona görə ki, çünki burada deyir ki, layihənin davamlılığına xələl yox. Burada ekoloji cəhətdən zərərli materiallardan istifadə etməyi təklif edir. Yəni ısrarla ancaq bir məsələ üzərində cəmlənib. Ona görə də biz bunu deyə bilmərik ki, yəni savadlılığı yoxdur və yaxud da informasiyası yoxdur. Burada məsələ, əsas məsələ qrup işinin idarə edilməsi və yaxud da qrupda, komandada işləmək kompetensiyasının zəifliyidir. Bu tip layihə işlərində müəllimin şagirdləri elektron resursla təmin etməsi, xeyir, elektron resursa ehtiyac yoxdur. Çünki belə deyək də, burada məsələmiz yenə də deyirəm, komandada işləyə bilməmək məsələsidir. Layihənin mövzusu şagird üçün maraqlı olmadığından o qrup içində fərqli mövqe ortaya qoyur və gedişatı pozmağa cəhd edir. Belə deyək, yenə də enerji mənbəyindən də söhbət. Sadəcə uşaq bir məsələdən istifadə edən üzərində cəmlənib. Ona görə də biz bunu da deyə bilmərik ki, yəni sırf mövzu xoşuna gəlməyib deyə bunu eləyir. Yəni maraqlı deyil deyə. Çünki onun da təklifi yenə də layihənin mövzusuna uyğundur. Sadəcə onun təklifini qəbul eləmirlər deyə küsür, inciyir və bu kimi məsələlər olur və düzgün variantımız B variantı olacaq. 14-cü sual şagirdlərə dərs zamanı ərazinin ekoloji sabitliyini öyrənmək və yerli icmalarda sudan istifadə mədəniyyəti ilə bağlı məlumatlar müəyyənləşdirmək tapşırılacaq. Araşdırmanı şərh etmək, tendensiyaları müəyyən etmək üçün şagirdlər faiz ortalama və qrafiklər kimi riyazi anlayışlardan istifadə etməlidirlər. Doğru olmayan fikri bizdən istəyir. İlk başda oxuyaq görək A variantı nə deyir? Araşdırma işi şagirdlərə müxtəlif prinsip və konsepsiyalara əsaslanmaq imkanı verir. Bəli, gördüyünüz kimi araşdırmada müəyyən, məsələn, riyaziyyatdan faiz də ortalamadır, qrafikdir, bu kimi mövzulara, prinsiplərə müraciət edirlər. Şagirdlərin cəlb olunduğu fəaliyyət müxtəlif situasiyalarda problem həll etmə bacarığından istifadə imkan yaradır. Bəli, araşdırmadır. Araşdırma da müxtəlif situasiyalarda problemi həll eləməyə kömək eləyir. Heç bir problem yoxdur. Plusda cəlb olunduqları fəaliyyət nədir? Məlumat müəyyənləşdirirlər. Ona görə düzgündür. Müəllim bu fəaliyyəti etməklə fənlər arası və fənn üstü. Fənlər arası gördüyünüz kimi riyaziyyatla burada əlaqə var. Fənn üstü də var. Çünki elə bir mövzudur ki, elə bir layihədir ki, ondan real həyatda da istifadə etmək mümkündür. Ona görə C variantı da düzgündür. Şagirdlər işin təşkili zamanı konseptual biliklərini istifadə etmək imkanı kazanırlar. Bəli, çünki ümumiyyətlə layihələrin hazırlanması, yeni bir biliyin ortalığa çıxarılması bu konseptual bilikdir. Ona görə D variantı düzgündür. Şagirdlərin problemlə bağlı sübutlar müəyyənləşdirməsi onların idraki sahənin değerlendirme mərhələsində olmasını tələb edir. Sübutu hələ mən müəyyənləşdirirəmsə təhlil eləyirəm, təhlil eləyib bunu ortalığa çıxardacağım. Yəni değerlendirmək yoxdur burada. Daha sonra
15-ci sual biraz görünmür, uyğunluğu istəyir. Şagird yanaşmasını formalaşdırmaq üçün mənbələrdən lazım olan məlumatları toplayır. Savadlılıq kompetensiyası və informasiya savadlılığı, bəli, lazım olan mənbələrdən əgər toplama məsələsi varsa, savadlılıq və informasiya düzdür. Şagird sinif yoldaşları ilə müzakirədə qarşılıqlı anlayış göstərir, onların fikirlərini sonadək dinləyir. Burada ünsiyyət olmalıdır, amma ünsiyyət var, amma fəal vətəndaşlıq mövqeyi yoxdur. Çünki fəal vətəndaşlıq, yenə də deyirəm, əgər söhbət dövlətdən, cəmiyyətdən gedirsə, bu zaman biz fəal vətəndaş mövqeyi götürə bilərik. Texnologiyanın insan həyatına təsiri. Texnologiya varsa, kompetensiya olaraq texnoloji və mühəndislik kompetensiyasıdır və əsaslandırmaq varsa tənqidi təfəkkürdür, düzgündür. Şagird gələcək karyerası barədə düşünürsə, bu, yəni, məsələn, sahibkarlıq ola bilər gələcəyi ilə bağlı düşünmək. Yəni, mədəni məlumatlılıq deyil. Ona görə 4 səhvdir. Şagird qarşısına qoyduğu məqsədi mərhələli şəkildə həyata keçirmək üçün plan hazırlayır. Plan hazırlayırsa, öyrənməyi öyrənmək, şəxsi sosial və öyrənməyi öyrənmək kompetensiyası olacaq 1-3-5. Yenə deyirəm, bu mövzu ikinci bölmədə olan mövzudur. Birinci bölməklə bunun heç bir əlaqəsi yox idi əslində. 16. Gender bərabərliyinin əhəmiyyəti mövzusunda debat zamanı şagirdlərdən biri ailədə gender bərabərliyinə nail olmaq üçün ər-arvadın ailə münasibətlərində bərabərlik prinsipinin müəyyən edilməsindən əlavə, onların hər birinə öz hüquq və azadlıqlarının həyata keçirilməsi üçün bərabər imkanlar yaratmaq lazımdır fikrini irəli sürür. Bu situasiyada müəllim şagirddə hansı səriştəni formalaşdırır və pedaqoji prosesin təşkilinə verilən tələblərin hansını reallaşdırır? İlk başta bunu qeyd eləyək ki, gender bərabərliyindən söhbət gedirsə, bilirik ki, bu ümumiyyətlə bərabərlikdən söhbət gedirsə, bu demokratiya və insan hüquqlarına hörmətdir. Çünki hamının hüququdur. Bərabərlik prinsipi və eyni zamanda burada uşaqda bir növ belə deyək də mənəvi dəyər formalaşdırmağa çalışırıq gender bərabərliyi ilə bağlı. Buna görə də biz insan şəxsiyyət yönümlülüyü götürə bilərik. Amma məsələn A variantında tənqidi təfəkkür harda götürmək olar, amma fəaliyyətin stimullaşdırılması yoxdur burada. Çünki müəllim uşağa rəy verən zaman stimullaşdırma həyata keçirir. Müstəqil öyrənmə hardasa, yəni götürmək olar, amma yox, şəxsiyyət yönümlü götürmək olar, amma müstəqil öyrənmə, yəni burada uşaq gedib özü tək başına nəyisə öyrənmir. İnkişaf yönümlülüyü yoxdur burada və şagird yönümlülüyü və yaxud da qərar qəbul etməklə bağlı da bir şey yoxdur. Bu sadəcə mövzu nədən gedirsə, o mövzuya uyğun olaraq demokratiya və insan hüquqlarına hörməti götürürük. 17-ci sual. Müəllim sinifdə texnologiyanın cəmiyyətə təsiri mövzusunda debat təşkil eləyir. Debat zamanı şagirdlər qarşı tərəfin fikrinə zidd yanaşma ortaya qoyur. Mövqeyini statistik rəqəmlərlə dəstəkləyən arqumentlər təqdim eləyir. Şagird öz mövqeyini dəstəkləyən kifayət qədər əsaslı dəlillərin olmamasına baxmayaraq onun doğruluğuna inanır və bizdən doğru fikri istəyir. İlk başda mən yəni sualı görən kimi bunu qeyd eləyək ki, burada tənqidi təfəkkür tam şəkildə formalaşdırılmasına, yəni yönəlmiş bir tapşırıqdır. Çünki debat varsa tənqidi təfəkkür var. Elə birinci sualda da gördüyünüz kimi, daha doğrusu birinci cümlənizdə də gördüyünüz kimi bizə deyir ki, tənqidi təfəkkür formalaşmasına yönəlib düzgündür. Baxmayaraq ki, şagirdin yetəri qədər dəlili yoxdur, onun mövqeyinə əminliklə inanması debatda öz yanaşmasını bildirməsi üçün kifayət edir. Xeyr, biz demişdik ki, ümumiyyətlə bu debatda da, ümumiyyətlə tənqidi təfəkkürdə də belə bir cümləmiz var ki, əgər kifayət qədər arqument yoxdursa, bu zaman mühakiməni kənara qoymaq lazımdır. Tənqidi təfəkkürün ən vacib xüsusiyyətlərindən biridir. Belə fəaliyyətlərdə şagirdlərin uğurlu performansı üçün onlarda savadlılıq kompetensiyasının bəli inkişafı tələb olunur. Çünki savadlılıq kompetensiyasının içərisində düzgün məlumatların ötürülməsi, məlumatların dəqiq istifadəsi, daha sonra yəni bu kimi məsələlər öz əksini tapır. Öz nitqindən düzgün şəkildə istifadə etmə bacarığı, bu da
savadlılıq kompetensiyasına aid olan bir şeydir. Şagirddə yumşaq bacarıqlar yüksək olarsa, o kifayət qədər argumenti olmasa da qarşı tərəfi öz mövqeyinə inandıra bilər. Mən yenə də bir daha xatırladıram ki, ümumiyyətlə kifayət qədər əgər argumenti yoxdursa birinin, söhbət tənqidi təfəkkürdən istifadə edənlərdən gedir, mühakiməni kənara qoymalıdır. Yəni, bir növ məcbur eləməməlidir ki, kimsə buna inansın. Bu fəaliyyət şagirdlərdə bəli sosial bacarıqlara sahib olmağı tələb edir. Çünki burada qarşı tərəfin fikrini dinləmə, hörmət eləmə, onundan ünsiyyətinə bu kimi məsələlər bizi aparır bəlli sosial bacarıqlara 1-3-5. 18-ci sual. Müəllim şagirdlərə intibah dövrü haqqında araşdırma aparıb təqdimat hazırlamaq tapşırığını verir. Dövrün xüsusiyyətlərini daha dərindən dərk etmək üçün onlara o dövrə aid ədəbiyyat nümunələrini, Shakespeare'in povest pyeslərini və ya Machiavelli'nin Şahzadə əsərini oxumağı tapşırır. Bu situasiya verilənlərə əsasən hansı doğru deyil? Deməli, şagird verilmiş tapşırığı yerinə yetirərkən öyrənməyə fənlərarası yanaşma nümayiş etdirəcək. Fənlər arası, deməli, tarixdir, intibah dövrü və ədəbiyyat. Bəli, bu düzgündür. Verilmiş tapşırıq şagirdlərdə yuxarı təfəkkür səviyyəsini inkişaf etdirməklə yanaşı, onlarda problem həll etmə bacarığını da inkişaf etdirəcək. Burada şey yoxdur, yəni əslində düzdür, yuxarı təfəkkür səviyyəsi var, amma problem həll eləmə məsələsi yoxdur. Sadəcə təqdimat hazırlayır. Ona görə B variantımız yanlışdır. Şagirdlərin bu fəaliyyətə cəlb olunması əldə etdikləri informasiyalar arasında ziddiyyətləri müəyyən etmək bacarığının inkişafına təsir göstərəcək. Bəli, çünki burada fərq, müqayisə məsələsi mövcuddur. Ona görə C variantı düzgündür. Bu tapşırıq etməklə şagirdlərdə savadlılıq kompetensiyası və bəli, sosial bacarıqlar inkişaf edəcək. Çünki, yenə də deyirəm, təqdimatın içərisində ümumiyyətlə savadlılıq lazımdır. İnformasiyadan düzgün yerli yerində istifadə etmək məsələsi və eyni zamanda iki ədəbiyyatla tarixi formada inteqrasiya, müqayisə, bunlar oxumaq və bu kimi məsələlər eyni zamanda oxuduğunu müzakirəsinə aparmaq və bunlar hamısı sosial bacarıq tələb edən məsələlərdir və verilmiş tapşırıq şagirdlərdə induktiv mühakimə və idraki sahənin təhlil etmək mərhələsini inkişafını tələb edir. Bəli, əgər ümumiyyətlə müqayisə varsa, yəni əsər təhlili varsa, burada təhlil etmək mövcuddur və eyni zamanda induktiv mühakimə də hardadır? Xüsusi şeylər oxuyub ümumi intibahla bağlı, intibah dövrü ilə bağlı bir düşüncəyə gələcək. Ona görə yedə düz. 19-cu suala baxaq. Uyğunluğu bildən istəyir. Şagird verilmiş statistik cədvəlin mahiyyətini izah eləyirsə, statistik cədvəl məntiqi təfəkkürdür, düzdür, amma rəqəmsal savadlılıq deyil. Ona görə bir səhvdir. Şagird günlük hadisələr haqqında məlumat əldə etmək üçün etibarlı mənbələrə müəyyənləşdirir. Etibarlı mənbə müəyyənləşdirmək məsələsi burada fəal vətəndaş mövqeyi yoxdur. Günlük hadisələr haqqında məlumat əldə etmək üçün etibarlı mənbələr müəyyənləşdirir. Burada fəal vətəndaş mövqeyi yoxdur. Şey də yoxdur. Media savadlılığı yoxdur axı burada. Yo, media savadlılığı ola bilər, mənbələr müəyyənləşdirmək hissəsində ola bilər, amma burada fəal vətəndaş mövqeyi mən açığı deyim ki, görmürəm. Şagird ideyalar fikirləşərkən mümkün riskləri nəzərə alırsa, bəli, bu sahibkarlıq kompetensiyasıdır və İdeya fikirləşmək varsa yaradıcılıqdır. Şagird milliyyəti fərqli olan sinif yoldaşının özünəməxsus xüsusiyyətlərini normal qarşılayır, hörmət nümayiş etdirirsə, bu deməli nə olacaq? Kompetensiya olaraq yox, dözümlülük, mədəni müxtəliflik
kompetensiyasıdır. Ona görə 4 səhvdir. Sinif yoldaşı ilə yaranan konflikti qarşılıqlı anlayış göstərərək həll edirsə, şəxsi sosial və öyrənmək kompetensiyası. 5 düzdür, 3 düzdür. Və mən qeyd edeyim ki, açığa deyim ki, burada biraz mən birlə içində qalmışam. Niyə görə? Çünki ikinci cümləmizdə fəal vətəndaş mövqeyi, yəqin ki, burada günlük hadisələr deyəndə, əgər biz götürsək ki, cəmiyyətdə baş verən, məsələn, gündəlik hadisələr nəzərdə tutulur, onda hardasa biz götürə bilərik fəal vətəndaş mövqeyi. Amma bu formada, yəni nəsə vurğulanmalı idi orada. Yəni sualda bir balaca boşluq görürəm. Statistik cədvəldir, məntiqi təfəkkür olsa belə, yəni orada tam olaraq da rəqəmsal savadlılıq hissəsi. Bunun statistik cədvəl, yəni demək, rəqəmsal savadlılıq demək deyil, sadəcə məntiqi təfəkkür kompetensiyasıdır. Çünki statistika məlumatları sistematik şəkildə toplamaqdır, təhlil etməkdir, təşkil etməkdir. Yəni ona görə də biz burada biri götürə bilmirik. İki də mən bu formada düşünürəm ki, yəqin ki, günlük hadisələr nəzərdə tutanda hal-hazırda ölkəmizdə baş verən, məsələn, hadisələrdən söhbət gedir. Ona görə də bəli, biz götürə bilərik bunu fəal vətəndaşlıq və düzgün cavabımız olar 2, 3 və 5. Və 20-ci sual, sonuncu sualımız. Müəllim şagirdlərə meşələrin qırılması ilə bağlı problemli situasiya təqdim edir. Məsələ ilə bağlı ideyalar hazırlamaq məqsədilə beyin həmləsindən istifadə edir. Həmçinin müəllim şagirdləri müxtəlif resurslarla da təmin edir. Bu situasiyada verilənlərlə bağlı bizdən doğru fikri istəyir. Situasiyadan görünüşü şagirdlərə sosial-emosional öyrənmənin komponentləri yüksək inkişaf edir. Xeyr, birincisi sosial-emosional öyrənməni bura salmağın, birinci bölmənin mövzusuna salmaq düzgün bir məsələ deyildi. Çünki əgər bu testi sırf birinci bölmə ilə bağlı hazırladığını qeyd eləmisənsə, yəni birinci bölmənin əlaqəli situasiyaları sala bilərdi. Olsun, sosial-emosional öyrənmə şagirdlərin yəni informasiya hazırlamağı ilə bağlı deyil. Yəni orada sadəcə emosional intellekt nəzəriyyəsi ilə bağlılığı var və biz bu haqda deyə bilmərik. A variantı yanlışdır. Müəllim müşahidə bacarığının hesabına şagirdlərə nə zaman dəstək verəcəyini bilir. Xeyr, burada ümumiyyətlə müşahidə bacarığından söhbət yəni getmir. Deməli ki, müəllim müşahidə eləyib. Tapşırıq şagirdlərdən fən daxili şaqülü inteqrasiyadan istifadə etməyi tələb eləyir. Fən daxili şaqülü. Bu barədə də bizdə hər hansısa bir aşağı siniflə əlaqə yaratmaq lazımdır və s. və ilaxır qeyd olunmadığına görə biz bunu götürə bilmirik. Müəllim şagirdlərə belə tapşırıq verməklə onlar da fəal vətəndaş mövqeyi kompetensiyasını formalaşdırmağa çalışır. Burada fəal vətəndaş mövqeyi kompetensiyası yoxdur. Ona görə D variantı da səhvdir. Müəllim şagirdlərdə yaradıcı düşüncə problemi, bəli, zaten mövzumuz problemli situasiya təqdim edib onu həll etmək idi. Bu problem həll etmə bacarıqlarını inkişaf etdirməyə yönəlib və təbii ki, yaradıcı düşüncə hardadır? Uşaq ideyalar hazırlayacaq. Çünki deyir ki, məsələ ilə bağlı uşaq ideyalar hazırlamaq üçün beyin həmləsinə istifadə eləyəcək. Beyin həmləsinin mahiyyəti nə idi? Kreativ ideyaları bir araya gətirmək baxımından əlverişli bir üsul idi. Ona görə hər ikisi mövcuddur. Gördüyünüz kimi 20 dənə ilk situativ sualı mən sizə təqdim elədim. Açığı deyim ki, çox da belə cəlb edici suallar deyildi. Yəni yaxşı, yəni mənim bəyənmədiyim tipli idi. Ümid eləyirəm ki, sizin üçün xoş oldu. Nə sualınız varsa yorumlarda gözləyirəm və qeyd edeyim ki, kanala abunə olub və videonu bəyənməyi unutmayın. Sağ olun.